Qida Təhlükəsizliyi Agentliyi və Dövlət Turizm Agentliyi pandemiya şəraitində otellərin fəaliyyəti ilə bağlı monitorinqlərə start verib. Bu haqda suallarımızı Dövlət Turizm Agentliyinin Turizmin Təşkili və Strategiyası Şöbəsinin müdiri Məhəmməd Muradov cavablandıracaq. Salam Məhəmməd mənim. Elə birinci ondan başlayaq ki, bu monitorinqlər nə vaxtdan start verilib və əsas məqsəd nədir? Təşəkkür edirəm. Qeyd edeyim ki, Azərbaycan Respublikası Nazirlər Kabinetinin 8 avqust pandemiya dövründə mehmanxanaların fəaliyyəti təşkili qaydalarından əsasən Dövlət Turizm Agentliyi ölkə boyu pandemiya qayda tələblərinin mehmanxanalarda icrası ilə bağlı monitorinqlər həyata keçirir. Qeyd eləmək istəyirəm ki, artıq monitorinqlərin ikinci həftəsindəyik və bu iki həftə ərzində nəzərdə tutmuşduq ki, bir otel 4 dəfə monitoring olunsun. Artıq bu günlərdə 4-cü monitoring də həyata keçməkdədir və müqayisəli şəkildə qeyd edə bilərəm ki, ümumilikdə birbaşa olaraq 150 mehmanxanada bu gün aktiv şəkildə monitoring həyata keçirilir və monitoring nəticəsində müşahidə etdiyimiz odur ki, artıq regionlarda olan mehmanxanaların göstəriciləri kifayət qədər yaxşılaşmışdır. Məhəmməd bəy, bəs bu monitorinqlərdə nələr yoxlanılır? Otelin hansı keyfiyyətləri qiymətləndirilir? Mehmanxanaların monitoringi bir neçə istiqamət üzrə aparılır. Birinci istiqamət sosial məsafə tələbləridir. Sosial məsafə tələbləri resepsiyonda, ümumi ərazilərdə, fitness, spa, hovuzlarda, eyni zamanda ictimai yaşayış zonalarında monitoring olunur. Digər bir məsələ gigiyena, dezinfeksiya ləvazimatlarının olması və eyni zamanda mütəmadi olaraq dezinfeksiya tədbirlərinin həyata keçirilməsi ilə bağlıdır. Bu da eyni qaydada resepsiyonda, ictimai yaşayış zonasında, sanitar qovşaqlarda, ümumi ərazilərdə və s. eyni zamanda qonaq otaqlarında monitoring olunur. Başqa bir məsələ, deməli, işçilərlə bağlı məsələdir. İşçilər də yenə də qoruyucu vasitələrdən istifadə eləməlidirlər, onlarda maskaları olmalıdır. Eyni zamanda onlar da gigiyena sağlamlığı və gigiyenayla bağlı müəyyən tələbləri həyata keçirməlidirlər. Başqa bir tələb isə, başqa bir istiqamət isə sırf işçi heyətinin sağlamlığı ilə bağlı tədbirlərdir və bu tədbirlərin icrası məqsəd edilə bu tədbirlərdə monitorinq zamanı icrası nəzərə alınır. Bir də Məhəmməd bəy, son olaraq soruşum ki, monitorinqlər nə vaxt yekunlaşacaqdır və ilkin mənzərə nədir? Bakıdakı otellər, yəni bu tələblərə nə qədər cavab verir? Qeyd edeyim ki, monitoringin ilkin mərhələsi bu həftə yekunlaşır. Biz növbəti mərhələdə isə monitoringləri davam edəcəyik. Lakin sürəkli baxımından artıq həftədə bir dəfə monitoringlərə start verəcəyik. Bakı ilə bağlı vəziyyət belədir ki, Bakıda bizim müşahidə etdiyimiz oydu ki, 75 mehmanxananın monitoring zamanı gedən zaman bağlı olduğunu gördük və bu da onunla bağlıdır ki, birbaşa Azərbaycanda, yəni Bakı şəhərində olan mehmanxanalar sırf beynəlxalq turizmdən, gəlmə turizmdən asılı olduğuna görə onların bir çoxu artıq fəaliyyətlərini dayandırıblar, çox təəssüf ki. Amma hesab edirik ki, daxili turizm üçün imkanlar yaranandan sonra növbəti mərhələdə beynəlxalq turizmdə yavaş-yavaş bərpa olunacaq və Dövlət Turizm Agentliyi bu istiqamətdə də çalışır. Hesab edirik ki, beynəlxalq turizm bərpa olunandan sonra da onların da fəaliyyətinə və onların da fəaliyyəti bərpa olunacaqdır. Çox sağ olun, Məhəmməd bəy. Təşəkkür edirəm. Xatırladaq ki, suallarımızı Dövlət Turizm Agentliyinin Turizmin Təşkili və Strategiyası Şöbəsinin müdiri Məhəmməd Muradov cavablandırdı.